Rəhman və Rəhim olan Allahın adı ilə. İlahi, ey əzəmətli nurun Rəbbi, ey uca kürsünün Rəbbi, ey təlatümlü dəryanın Rəbbi, ey Tövratı, İncili və Zəburu nazil edən, ey sərin kölgəliyin və yandırıcı küləyin Rəbbi, ey əzəmətli Qur'anı nazil edən, ey müqərrəb mələklərin, mürsəllərin və peyğəmbərlərin Rəbbi. İlahi, səndən istəyir və səni and verirəm, öz kəramətli vəçinə, öz nurlu vəçinin nuruna, əzəli mülkünə, səltənətinə. Ey Həy, ey Qəyyum, səni and verirəm o adına ki, asimanlar və yerlər onun səbəbi ilə işıqlanmışdır. And verirəm o adına ki, onun səbəbi ilə əvvəldəkilər və axırdakılar islah olar. Ey hər bir diridən öncə diri olan, ey hər bir diridən sonra diri qalan, ey heç bir diri olmayan vaxt diri olan, ey ölüləri dirildən, ey diriləri öldürən, ey diri, ey o kəs ki, səndən başqa bir tanrı yoxdur. İlahi, Mövlamıza, bizi hidayət edən, özü də hidayət olunmuş, sənin əmrinlə haqq ədalətin bərqərar olması üçün qiyam edən imama sənin salavatın, ona və onun məsum ata-babalarına olsun.